Təbii kosmetika istehsalıyla tanınan İsveç şirkəti Oriflame artıq 13 ildir ki, Azərbaycanlı xanımların zövqünü oxşuyur. Onlara baxımlı olmaqla yanaşı, uğurlu biznes qurmağa da kömək edir. Şirkətlə əməkdaşlıq edən xanımlar bunu təsdiqləyirlər. Azərbaycandakı fəaliyyətin 13 illiyini qeyd edən Oriflame 5 brilliant direktoruna maşın hədiyə edir. Biznesin çox səmərəli və sürətli inkişafına xidmət edən, böyük nailiyyətlər qazanan, Oriflame-də öz arzularını həyata keçirən bu insanlar şirkətimizin ən yaxşı tərəfdaşlarıdır.